Mayın 27-sinə keçən gecə gərginlik işğaldan azad olunan Kəlbəcər rayonunun dövlət sərhədinə yaxın istiqamətlərdən birində bir neçə ciddi insidentə nəticələndi. Belə ki, gecə saat 3 radələrində ermənilərin 2 kəşfiyyat diversiya qrupu rayonun yuxarı ayrım kəndi yaxınlığındakı 2 müxtəlif istiqamətdən irəliləyərək öncədən müəyyən etdikləri əraziləri minalamağa cəhd etdilər. Lakin hər iki qrup hərbiçilərimiz tərəfindən yaxalanaraq tərk silah edildi. Azərbaycan Müdafiə Nazirliyinin yaydığı rəsmi bəyanatda deyilirdi ki, düşmən qrupları hərbi birləşmələrimizin təminat yollarını minalamağa planlaşdırıblarmış. Bu səbəbdən də bu qrupları diversiya qrupları olaraq tərif etməyimiz gözəl söz üçün deyil. Qarşı tərəfin nəzarətində olan ərazilərin minalaması məsələ diversiyadır. Yəni söhbət belə vəziyyətlərdə gecə şəraitində çox vaxt hər iki tərəfin həyata keçirə biləcəyi sadə taktik yer dəyişmələrdən və yeni daha əlverişli müşahidə məntəqəsinin və postun qurulması cəhdindən getmir. Erməni versiyasına gəldikdə isə mayın 27-ci səhər saatlarından başlayaraq erməni mediası tərəfindən yayılan məlumatlar çox ziddiyyətli idi. Öncə naməlum şəraitdə 6 erməni əskərinin əsir götürüldüyü haqda məlumat yayılmışdı. Təbii ki, qarşı tərəf öz müdafiə nazirliyinə istinadən insidentin məhz Ermənistan ərazisində baş verməsini iddia edirdi. Lakin buna paralel olaraq Nikol Paşinyanın özü şəxsən xəbər yaydı ki, erməni əskərləri mühəndis istehkam işləri görərkən tərk silah edilib. Daha sonra isə Ermənistan Silahlı Qüvvələrinin baş qərargah rəisi müavini Eduard Asrian özlərinin daha əlverişli və bizi mühasirəyə ala biləcək iki yeni mövqeyinin inşasına cəhd etdikləri və insidentin də məhz bu zaman baş verdiyini etiraf etmişdi. Amma bir qədər sonra Asrian öz sözlərini dəyişdi və məsələni təkrar elə təsvir elədi ki, sanki bizim əskərlər özləri əsassız şəkildə heç bir şey etməyən ermənilərə yaxınlaşaraq onları tərk silah edib neytrallaşdırıb. Asrian eyni zamanda güya Ermənistan ərazisində hazırda 1000 nəfərə yaxın Azərbaycan əskərinin qeyri-qanuni şəkildə yerləşdiyini də əlavə etməyi unutmadı. Ümumiyyətlə, düşmən tərəfin insidentlə bağlı informasiya məkanındakı davranışı mərhələli qaydada daha kiçik həqiqəti ört-bastır etməklə daha böyük həqiqəti gizlətmək ətrafında dolaşırdı. Yəni, ilk olaraq hər şey danılır, sonra qismən danılır, sonra qismən danılır və təhrif edilir, köhnə erməni usulu. Hər şey ondan ötürü ki, əsas həqiqətin üstü açılmasın. Yəni, düşmən tərəfinin əslində bizə qarşı kiçik miqyaslı olsa da hərbi əməliyyat planlaşdırıldığı. Biz ermənilərdən müharibədən öncə və müharibə zamanı minalanan sahələrin xəritələrini istəyirik. Onlar isə bu xəritələri təqdim etməməkləri bir yana, hələ yeni minaların yerləşdirilməsinə də cəhd atırlar. Narahat edən başqa məqamlar da var. Birincisi odur ki, həmin günlərdə Kəlbəcərin İstisu kəndi istiqamətində silahlı qüvvələrimizə məxsus hərbi yük maşını minaya düşərək partlamışdı və nəticədə əskərlərimizdən yaralananlar oldu. Bu da ermənilərin diversiya xarakterli minalanma reydlərinin bundan öncə də həyata keçirildiyini sübut edir. İkincisi, eyni zamanda həmin günlərdə Naxçıvanda da dövlət sərhədində gərginlik baş vermişdi. Bu isə Zəngəzura yaxın olsa da coğrafi olaraq gərginliyin genişlənməsi və eskalasiyaya cəhd kimi qiymətləndirilməlidir.